Qəbələdə dini qurumlarla iş üzrə Dövlət Komitəsi və Qəbələ Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə dini ekstremizm, ictimai və mənəvi dəyərlərə təhlükə mənbəyi kimi mövzusunda seminar müşavirə keçirilib. Tədbir dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sifarişi ilə çəkilmiş şəhadət sənədli filminin nümayişi ilə başlayıb. Seminar müşavirədə dini qurumlarla iş üzrə Dövlət Komitəsi, Baş Prokurorluq, Daxil İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidmətinin rəhbər şəxsləri, Prezident Administrasiyasının millətlər arası münasibətlər, multikulturalizm və dini məsələlər şöbəsi, Qəbələ, İsmayıllı, Ağsu və Oğuz rayonlarının icra və hüquq mühafizə orqanlarının səlahiyyətli nümayəndələri, eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər. Azərbaycanda mövcud olan ictimai-siyasi sabitlikdən, əminamanlıqdan, dövlət-din münasibətlərinin sağlam şəkildə qorunmasından, ölkəmizdə bütün dünyaya nümunə ola biləcək dövlət-din münasibətləri, tolerantlıq, multikulturalizm, birgə yaşayış ənənəsinin formalaşdığından bəhs olunub, diqqətə çatdırılıb ki, cəmiyyətin dinclik və xoşbəxtliyinə səbəb olan dinin, əhalinin dinclik və etibarını təhdid edəcək şəkildə terrorçu və ekstremist qruplar tərəfindən istismarı dövlət təhlükəsizliyi üçün böyük təhdid yaradır. Bugün dinlə bağlı məsələlərə sırf insan hüquqları və milli mənəvi dəyərlər prizmasından deyil, həm də təhlükəsizlik baxımından yanaşılması dövlətin borcu və müstəsna hüququdur. Digər çıxış edənlər bu istiqamətdə aparılan maarifləndirmə tədbirlərinin önəmindən danışıblar. Seminar müşavirə mövzu ətrafında müzakirələrlə işini yekunlaşdırıb. Tədbirimiz maarifləndirmə xarakter daşıyır. Bugünkü regional seminar müşavirədə dünyada dini müstəvidə cərəyan edən proseslər, tendensiyalar, o cümlədən ölkəmizə qarşı yönəlmiş dini müstəvidəki bəzi təhdidlər barədə müzakirələr və ona qarşı mübarizənin effektliyinin artırılması barədə biz müzakirələr apardıq. Ölkəmizdə dini durum tam sabitdir. Dövlət-din münasibətlərinin, tolerantlığın, multikulturalizmin nümunəvi bir modeli mövcuddur və dünya birliyi tərəfindən də Azərbaycanda formalaşmış bu model çox yüksək dəyərləndirilir və heyranlıqla qarşılanır. Bununla yanaşı, biz ölkəmizə qarşı dini müstəvidə yönəlmiş təhdidləri nəzərə alsaq, əlbəttə ki, biz də sortalanmamışıq və bu təhdidlər bir an belə səngimir. Burada əlbəttə bəzi müsəlman ölkələrində də bu həmrəliyin olmaması, birliyin olmaması, onların bir çox hallarda ancaq öz maraqlarından çıxış etmələri, bax burada da müəyyən o təhdidlərin yaranmasına, təhdidlərin deyək ki, genişlənməsinə imkan verir bəzi digər ölkələr tərəfindən və biz Azərbaycana isə hər iki istiqamətdən, həm deyək ki, bəzi qərb ölkələrində məskunlaşmış erməni pərəs qüvvələr tərəfindən, eyni zamanda da bəzi müsəlman ölkələr tərəfindən də biz Azərbaycana qarşı biz dini müstəvidə təhdidləri müşahidə edirik. Ancaq əlbəttə dövlətimizin din siyasəti kifayət qədər şəffafdır, açıqdır və ölkəmiz dünyada dini müstəvidə cərəyan edən toqquşmaların, negativ tendensiyaların, ümumiyyətlə dünyada beynəlxalq təhlükəsizliyin təminatına böyük töhfələr verməkdədir. Ona görə Azərbaycandakı bu mühit, bu model həmin o yad ideologiyaların, radikal tendensiyaların Azərbaycana daxil olmasına bir çəpərdir. Və ölkə başçısının tərəfindən həyata keçirilən bu çox uğurlu siyasət bugün öz töhfəsini verməkdədir. Azərbaycanda tolerantlığın, multikulturalizmin artıq nəzəriyyədən praktikada, təcrübədə sınaqdan keçmiş, kifayət qədər özünü doğrultmuş bir model artıq mövcuddur. Azərbaycan əlbəttə artıq özündə dini təhlükəsizliyi kifayət qədər təmin etmişdir. Ancaq bununla kifayətlənmərək Azərbaycan dünyada dini zəmində baş verən münaqişələrin qarşısının alınmasında, beynəlxalq təhlükəsizliyin təminatında, ümumiyyətlə müsəlman ölkələr üçün xarakterik olan dini təhlükəsizliyin təminatında Azərbaycan böyük töhfə verməkdədir. Bizim də çalışmamız, bizim qarşımızda duran vəzifə budur ki, biz bu zirvəni qoruyaq. Azərbaycan artıq tolerantlığın, birgə yaşayışın ən yüksək zirvəsinə yüksəlmişdir. Ona görə biz bunun hamılıqla hər bir Azərbaycan vətəndaşı, Cənab Prezidentin deyimini desək, bu milli sərvətimizi qorumalıyıq, biz onun qədrini bilməliyik. Yəni bu günləri sabitlik ölkəmizin inkişafının əsasını təşkil edir. Bu günləri dini müstəvidəki sabitlik bizim əlbəttə nüfuzumuzun durmadan artmasına xidmət edir. Bugün Azərbaycanın dünyada nüfuzu sürətlə artmaqdadır. Gənc,
dünyevi ahalisinin çoxluğu Müslüman olan bir ülke bugünleri hem Müslüman dünyası için hem Gərb dünyası için öz değerlerinin bir nümunedir ve beşeri değerlerin elbette hem de İslami değerlerin zenginleşmesinde Azerbaycan öz menevi değerlerini öz siyasetinden mühim rol oynamaktadır.